yay Bakının mərkəzində yerli əhalidən çox xariciləri görsəniz, təəccüblənməyin. Çünki Azərbaycan bu il təkcə Formula 1 yarışmasına ev sahibliyi etməyəcək. 22-24 iyunda Bakıda Yüz Vision adlı musiqili yarışma da təşkil olunacaq. Bu barədə məlumatı Eurovision'ın Türkiyə üzrə rəsmi nümayəndəliyi yayıb. Yarışma Bakı Crystal Hall'da keçiriləcək və 20-dən çox ölkə iştirak edəcək. Azərbaycan hökuməti yarışmanı izləyən turistlərin bütün xərclərini öz boynuna götürüb. Gənclər və İdman Nazirliyi ayrılan xərcləri hələlik açıqlamasa da, iqtisadçı Natiq Cəfərli söhbəti milyonlardan getdiyini deyir. Ən acınacaqlı və təəssüf doğuran hallardan biri də ondan ibarətdir ki, bu yaxınlarda Azərbaycan hökuməti xaricdə təhsil alan tələbələrin maliyyələşməsində problem olduğunu açıqlamışdı və bəzi kəsintilərə getmişdi. Amma bu tipli absurd və lazımsız tədbirlərə, belə yarışmalara pul tapılır. Amma gənc insanların, tələbələrin xaricdə təhsil almasına hökumət pul tapa bilmirsə, bu hökumətin necə bir saxta vizyona sahib olduğunun göstəricisidir ki, ölkənin gələcəyini təhsildə deyil, belə şov proqramlarda görür. İqtisadçı deyir ki, bu yarışmadan Azərbaycan heç bir gəlir əldə etməyəcək. Burada qazanan şirkətlər, hansı ki nazirliklərlə işləyir, bu işin təşkilatı ilə məşğul olan, daşınması ilə məşğul olan, otellər, hansılar ki iri məmurlara məxsusdur, onlar dövlət büdcəsi hesabına pul qazanacaqlar. Ölkənin qazancı nə olacaq, bunu söyləmək çox çətindir. Sadəcə 20 ölkədən gələn nümayəndə heyətinə şəhərin mərkəzi hissəsini göstərib, qürur hissi duymaqla yetinəcəklər ki, bu da kifayət etmir. Bakı sakinləri nə düşünür? Ölkədən milyonlar aparacaq musiqili yarışma onların ürəyincədirmi? Kriz vəziyyətindən görə pisdir. Avropa ilə nonsa gördüyü o qədər pul xərcləndi, Azərbaycan maliyyə vəziyyəti bu günə düşdü. İndən belə də belə olsa, yenə daha da pis ola bilər. Məmləkətin o qədər dərdləri var ki, onları çəkmək, onları yoluna qoymaq daha əhəmiyyətli, daha şeylərdir. Yoxsa elə yüngül şeylərlə yalandan cəmaatın başını qatmaq, onlar insanları yetişdirmək lazım deyil insanları. Təhsil qalıb bir tərəfdə, elm qalıb bir tərəfdə. Nə qədər bu çalıb, oxuyan, oynayanla gün keçirmək olar. Bunların heç biri, heç bir bəşəriyyətə fayda gətirmir. Bəncə, hani misafirpərvərlik açısından bakarsaq, bəncə iyidir. Hani sonuçta biz buradan kendi ülkəmizə gittiğimizdə nasıl misafirpərvər olduqlarını kendi ülkəmizə, kendi insanlarımıza anlatırız. Bu yöndən iyidir. Gənclər və İdman Nazirliyinə Meydan TV-yə verilən məlumata görə sabah brifing keçiriləcək. Güman ki, orada açıq qalmış suallara cavab tapmaq mümkün olacaq.